Mən əhalinin az təminatlı təbəqəsini çox narahat edən bir məsələ barəsində danışmaq istəyirəm. Söhbət qiymətlərinin son vaxtlar yenə də süni sürətlə artmasından gedir. Bunu iki amillə əsaslandırırlar. Birinci amil ki, bazar iqtisadiyyatıdır, tələb, təklif var. Bazar iqtisadiyyatında tələb, təklif abstrakt xarakter daşımır, o tədiyə xarakterli, yəni ödəniş xarakterli tələbdir. Azərbaycanda əhalinin gəlirləri aşağı düşür. Deməli, əhalinin gəlirləri aşağı düşürsə, ödəniş qabiliyyətli tələb də aşağı düşür. Deməli, bu amil işləmir. İkinci dünyada qiymətlərin qalxması amilini əsas gətirirlər. İndi baxaq görə post-sovet məkanında deməli, qiymətlər 2%-in altında qalxıb, amma Azərbaycanda inflyasiya 4%-dən yüksək qalxıb. Sənaye istehsalçılarının deməli, məhsullarının qiymətləri isə MDB məkanında 1,5% aşağı düşüb, Azərbaycanda 25% artıb. Bu fantastik bir rəqəmdir. Hesab edirəm ki, bu istiqamətdə aidiyyatı orqanlar fəaliyyətlərini gücləndirməlidirlər. Bunun inzibati yolunu aradan qaldırmaq mümkün deyil. Deməli, burada monopoliyalara qarşı mübarizənin gücləndirilməsi çox vacibdir. İkinci amil isə ondan ibarət ki, bir sıra marketlər artı süni qiymət artımının mənbəyinə çevirilir. Belə ki, həmin marketlər malları götürəndə istehsalçıdan əlavə pul alırlar və istehsalçı da onu ödəmək üçün faktiki surətdə onu qoyur məhsulun qiymətinin üstünə. Beləliklə, həmin ödənişləri də xalq ödəməli olur. Və bu da əhalinin az təminatlı təbəqəsinin həyat səviyyəsinə həddən artıq mənfi təsir göstərir. Və necə təsir göstərir? 1% qiymətin süni surətdə artması ayda Azərbaycan ailələrinə 34 milyon manatlıq zərbə vurur. İldə 400 milyon manatlıq zərbə vurur. Və bunu 5%, yəni indiki ərzaq məhsullarının qiyməti əgər 10% artıbsa, onun cəmi 2%-i Azərbaycan iqtisadiyyatından doğandır. Onun 3%-i xaricdən masilların üstündə gələndir. Amma 5%-i süni surətdə monopolistlərin, onların əlaltılarının, onlarla birgə işləyənlər bir də süni qiymətin mənbəyinə çevirmiş həmin marketlər vasitəsilə həyata keçirilir ki, bu da milyardlarla Azərbaycan ailəsinə ziyan vurur. Aidiyyat orqanları bu istiqamətdə ciddi tədqiqatlar aparıb tədqiqatlar görməyə dəvət edir.